Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti tərəfindən infrastrukturun yenilənməsi və təhlükəsizlik standartlarının artırılması istiqamətində mühüm layihələrdən biri olan Hacı Aslanov stansiyasının dalanında əsaslı təmir və yenidən qurma işlərinin daha bir mərhələsi tamamlanıb. 280 metrə yaxın sahədə əsaslı təmir işləri 3 hissədən ibarət olaraq təşkil edilib və 210 metrə yaxın hissədə təmir yekunlaşdırılıb. Görülən işlər çərçivəsində yan divarlar və döşəmədə bütün ərazi boyunca məhlul vurma yekunlaşdırılıb. Xüsusi boya maddələrinin vurulmasına hazırlıq tədbirləri görülür. Taban hissədə isə izolyasiya işləri aparılmaqla məhlul vurma əsasən yekunlaşıb. Plana uyğun olaraq örtük tavasının daha da gücləndirilməsi məqsədi ilə karbon lifli müasir inşaat materialı ilə izolyasiya aparılacaq. Qeyd edilənlərlə yanaşı infrastrukturun qurulmasına da başlanılıb. Hazırda paralel olaraq drenaj xətləri çəkilir. Yol infrastrukturu və divarlar boyunca kommunikasiya xətlərinin quraşdırılmasına aprel ayından başlanılacaq. Burada dalan yolları və yol dəyişdirici qurğular müasir dəmir-beton özüllər üzərində yenidən qurulacaq. Elektrik təchizatı, rabitə, işarə vermə, video müşahidə, yanğın təhlükəsizliyi və digər mühüm sistemlər tam müasirləşdiriləcək. İşlərin cari ilin sonuna qədər yekunlaşdırılması planlaşdırılır. Havar Şəfiyeva, Leyla Səməndər, Cuma Kazımov, Yeni Azərbaycan TV.